Yaxın günlərdə Nikol Paşinyanın istifası, hətta həbs olunması gözlənilendir. Çünki Paşinyanın hakimiyyətdə olduğu hər saat, hətta hər dəqiqə Ermənistan üçün tənəzzüldür. Bunu millət vəkili Cavid Osmanov deyir. O bugün Ermənistanda baş verən qarşıdurmanın xaosun daha da dərinləşəcəyini və ölkəni vətəndaş müharibəsinə gətirib çıxaracağını deyir. Ermənistan artık özünə gəlmək üçün 10 illiklerden vaxt lazımdır. Ermənistan parçalanma hərəkəsindədir. Çünkü ayrı-ayrı planlar siyasi hakimiyyətə gəlməkdən üçün biraz da bu indiki məqamdan daha çok istifadə edirlər. Ve bu fonda da elbette ki, vətəndaş karşı durması olan yerde, klanlar arasında karşı durma olan yerde, hakimiyyətsizlik, özbaşınalıq olan yerde elbette ki, bütün sahələr tamamıyla tənəzzürə uğrayacaqdır. Onsuz da Ermənistan borç içinde yaşayırdır, dilənçilik içinde yaşayırdılar. Ayrı-ayrı fondların hesabına çalışırlar ki, ayakta kalsınlar. Ama indiki vəziyyət onları tamamıyla tənəzzülə uğradacaqdır. İravanda vəziyyətin get-gedə daha da ağırlaşacağı, ictimai-siyasi böhranın dərinləşəcəyi proqnozlaşdırılır. Çünki sentyabrın 27-sindən noyabrın 10-una qədər Ermənistanın verdiyi itkilər erməni xalqından gizlədilir. İtkilərin üzə çıxması əskər valideynlərinin də etirazçı kütləyə qarışması deməkdir. Bu isə Ermənistanda daha dəhşətli hadisələrin baş verəcəyinin xəbərçisidir. Artıq İravanda siyasi proseslər, acıqlı xalqın davranışları idarə olunması həddə çatıb. Demək olar ki, Başnazir Paşinyan ölkədəki vəziyyətə nəzarəti tam itirib. İndi onun sözləri, vədləri, səsləndirdiyi şuarların hamısı sadə ermənilər üçün sabın köpüyündən başqa bir şey deyil. Müharibədə məğlub olan Ermənistanda demokratik azadlıqların tapdanması artıq adi hal alıb. Fərqli düşüncələrə qarşı sözün əsil mənasında müharibə elan olunub. Paşinyanın göstərişinə əsasən kütləvi həbslər həyata keçirilir. Siyasi partiya rəhbərləri, siyasi fəallar saxlanılır, deputatlara qarşı hücumlar təşkil olunur. Elə Ermənistanda əks cəbhədə baş Nazirin bu qanunsuzluqlarına göz yummaq niyyətində deyil. Müxalif Daşnaksyon Partiyasının nümayəndəsi Qiyam Manukyan Ermənistanın Baş Prokurorluğunun binası önündə keçirilən aksiya zamanı Paşinyana qarşı cinayət işi açılmasını tələb edib. Ermənistanın Milli Təhlükəsizlik Xidmətinin keçmiş rəhbəri Artur Vanitsyan da jurnalistlərə açıqlamasında bildirib ki, Paşinyana cinayət işi açılması hüquq mühafizə orqanlarının müqəddəs borcudur. Ermənistanda artıq hakimiyyət mövcud deyil. Paşinyan artıq hüquq mühafizə orqanlarına ümid etmir və siyasi rəqiblərini cilovlamağa çalışmaq üçün dəstələr yaradır. Polisi, Milli Təhlükəsizlik Xidmətini və bütün hüquq mühafizə sistemini bu cür proseslərin qarşısına almağa çağırıram. Paşinyana qarşı cinayət işi açmaq və onu məsuliyyətə cəlb etmək lazımdır, deyə Artur Vanitsyan bildirib. Bütün bunlara rəğmən Ermənistanın baş naziri Nikol Paşinyan istifa vermək niyyətində olmadığını bildirib. O deyib ki, hazırda onun gündəliyində yalnız ölkədə sabitlik və təhlükəsizliyin təmin olunması məsələsi var. Başqa heç nə. Nikol Paşinyan həmçinin müxalifətdən tələb edib ki, ölkənin daxili siyasətində silahlı mübarizə imkanlarının istisna olunmasına dair zəmanət versin.